Teşekkür ederim. Bugünleri resmi olarak Amerika Devlet Katibi Cenab-ı Mike Pompeo'nun davetiyle Amerika Birleşmiş Devletleri'ne sefer ettim. Hemkarlarımla birlikte ve bugünleri ilk görüş məhz Devlet Katibi ile oldu ve tabii ki orada esas müzakirə mövzusu Ermənistan-Azərbaycan Dağlıq Qarabağ problemi, onun mövcud vəziyyəti hal-hazırda baş veren hərbi münaqişə ve onun potensial həlli yolları ile bağlı fikir mühalləsi həyata keçirildi. Siz bilirsiniz ki, Amerika Birleşmiş Ştatları da həmsədr ölkələrdən biridir ve Amerika Birleşmiş Ştatları tərəfindən de bu məsələyə olan maraq, onlar tərəfindən təklif edilən vasitəçilik təklifləri və məsələnin həlli istiqamətində mümkün addımlar müzakirə edildi. Burada siz tamamilə düzgün qeyd edirsiniz ki, Azərbaycan tərəfinin mövqeyi bir mənalıdır və bu barədə tam açıq şəkildə dəfələrlə və son zamanlar mütəmadi şəkildə ölkə başçısı Cənab İlham Əliyev beynəlxalq mətbuata, beynəlxalq media, dünya ictimaiyyətinə və Azərbaycan xalqına bu mesajları dəfələrlə verib. Və bizim bugünlər əsas məqsədimiz ondan ibarət idi ki, Azərbaycan tərəfli mövqeyini, haqlı mövqeyini, beynəlxalq hüquqa əsaslanan, tarixi həqiqətə əsaslanan mövqeyini Amerika tərəfinə və burada apardığımız görüşlər zamanı onu çatdırılmasıdır. Bu mövqe isə ondan ibarətdir ki, Ermənistan tərəfindən törədilən çoxsaylı təxribatlar həyata keçirilmiş son zamanlar ərzində və nəhayət növbəti dəfə çox geniş miqyaslı hərbi təxribat 27 sentyabr tarixində həyata keçirilmişdir və həmin o təxribata cavab olaraq həm ölkə konstitusiyasına, həm Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinə uyğun olaraq bizim çatdırdığımız mövqe ondan ibarət idi ki, bu nəinki Azərbaycan dövlətinin haqqı, hüququ, bu Azərbaycan dövlətinin öz vətəndaşları qarşısında olan müəyyən mənada bir öhdəliyinin yerinə yetirilməsi idi. Çünki siz bilirsiniz ki, hər zaman Ermənistan silahlı qüvvələri Azərbaycan əhalisini, mülki şəxsləri tuş tuturdular və 27 sentyabr tarixi də istisna olmadır. Və belə olan təqdirdə bizim hərbi qüvvələrimiz buna mütləq şəkildə adekvat, layiqli cavab verməli idi və bu da baş verdi. Bu müddətdən keçən dövr ərzində Azərbaycan silahlı qüvvələri, biz hamımız bunun şahidi olduq ki, bir çox əraziləri uzun müddət ərzində düşmən tapdağı altında olan ərazilərimizi azad etdilər və bu əməliyyatlar hazırda da davam edir. Eyni zamanda qarşı tərəfin diqqətinə çatdırıldı ki, çox sayılı müraciətlərə uyğun olaraq dünya liderləri tərəfindən, həm sədr ölkələri tərəfindən Azərbaycan o cümlədən humanitar ateşkəsin həyata keçirilməsinə də razılıq vermişdir və bu razılıq iki dəfə təsdiqini tapıb. Lakin həmin humanitar ateşkəsin yerinə yetirilməsi məhz Ermənistan tərəfindən pozuldu və bunun əsas məqsədi ondan ibarət idi ki, itirilmiş mövqeyləri, hansıları ki, Ermənistan tərəfi, Ermənistan hərbi siyasi rəhbərliyi bunu qəbul edə bilmir, bunu çox ağırlıqla qəbul edir və ona görə humanitar ateşkəs adı ilə onlar mövqeylərini yaxşılaşdırıb Azərbaycan silahlı qüvvələrinə zərbələr endirmək istərdilər və təbii ki, Azərbaycan silahlı qüvvələri tərəfindən buna layiqli cavab verilib. Ateşkəs bir tərəfli təbii ki, ola bilməz. Eyni zamanda burada bugün keçirdiyimiz görüşlər zamanı mən digər görüşlər barədə də təbii ki, məlumatlar verəcəm. Hərbi cinayətlər, Ermənistan tərəfinin həyata keçirdiyi hərbi cinayətlər barədə geniş məlumat verildi və hərbi cinayətlər dedikdə mən ilk növbədə bizim mülki deməli, insanlara hədəfə alınması, ilk dəfə humanitar ateşkəs elan olunandan cəmi 13 saat sonra həmin məqamda deməli ən güclü ondan öncəki bütün zərbələrlə müqayisədə raket atəşinə ölkənin ikinci ən böyük şəhəri Gəncə şəhərinin tutulması faktı, gecə saatlarında bunun edilməsi, məqsədli şəkildə insanların sıx yaşadığı ərazilərin hədəfə alınması və bir həftədən sonra həmin bu cinayətkar addımın bir daha eyni sxem üzrə, eyni
deməli, yanaşma ilə təkrar olunması, eyni yanaşma dedikdə mən nəyə nəzər tuturam? Məhz raket atəşinin tutulması, çox ağır silahlardan istifadə olunması, məhz bunun gecə saatlarında edilməsi, xaincəsinə, düşməncəsinə, insanlığa qarşı cinayət formasında edilməsi, məhz bunun insanların sıx yaşadığı ərazinin hədəfə alınması, bunlar hamısı bunun bariz nümunəsidir. Və təbii ki, bu hərbi cinayətə əmir verən insanlar, onlar öz layiqli cəzasını tapacaqlar. Onlar, Azərbaycan dövləti bu məsələdə israrlıdır və bu günlərdə burada apardığımız görüşlər zamanı biz bunu demişik ki, bu məsələ axırına çatdırılacaq. Azərbaycan ordusu bizim Azərbaycan tərəfin qeyd etdiyi kimi, Ali Başkomandan qeyd etdiyi kimi, Azərbaycan ordusu cavabı döyüş meydanında verir. Və məhz bunun da nəticəsi ondan ibarət ki, baxmayaraq ki, hərbi əməliyyatlar gedən ərazilərdir. Orada Azərbaycan əhalisi yoxdur. Çünki onlar etnik təmizləməyə məruz qalıblar. Bütün bu faktlara baxmayaraq, bizim tərəfimizdən mülki şəxslər arasında olan ikilər Ermənistan tərəfindən də özünün verdiyi böyük ehtimalla yalan məlumatlara hətta biz nəzər salsaq, ən az ondan iki dəfə artıqdır. Və bunun da biz deməli, burada olan şəxslərlə görüşlər zaman o bir daha onu sübut edir ki, məhz hansı tərəf məqsədli şəkildə mülki deməli, insanları hədəfə alır. Bu məsələ müzakirə predmeti oldu. Eyni zamanda Azərbaycan tərəfi bunu açıq şəkildə qeyd etdi ki, biz məsələnin siyasi yolla həll edilməsinin tərəfdarıyıq. Azərbaycanın bununla bağlı bəlli və çox aydın şəkildə tələbləri var və tələb ondan ibarət ki, Ermənistan hərbi qüvvələri Azərbaycan ərazisindən mütləq şəkildə çıxarılmalıdır. Bu hal-hazırda bunun bir qismi artıq hərbi yolla təmin edilib, ancaq yenə deyirik, Azərbaycan tərəfi bunun hərbi siyasi yolla da həll olmasının tərəfdarıdır. Ona görə biz istənilən zaman bu mövzunu müzakirə etmək üçün həmin silahlı qüvvələrin çıxarılması barədə cədvəllərin müzakirəsi məqsədi ilə danışıqlara başlamağa hazırıq. Bütün digər məsələlər deməli, onlar da təbii ki, müzakirə predmeti olur. Bu günləri keçirilən görüşlər barədə qeyd etdiyim kimi ilk görüş dövlət katibi cənab Mike Pompeo ilə oldu. Daha sonra Amerika Birləşmiş Ştatlarının beynəlxalq təhlükəsizlik məsələləri üzrə müşaviri cənab O'Brien ilə çox faydalı görüşümüz oldu. Daha sonra burada Minsk qrupu həmsədr ölkələrinin deməli həmsədr ölkələrin nümayəndələri, hansılar ki bu konfliktin deməli həlli ilə məşğuldurlar. Onlarla görüşümüz oldu və nəhayət deməli speaker Nancy Pelosi ilə də görüşümüz, Nancy Pelosi ilə görüş isə video konferans formatında keçirildi burada səfirlikdən və onunla da yəni, görüş keçirmək imkanı oldu. Hesab edirəm ki, ümumilikdə Azərbaycan reallıqlarını, Azərbaycanın haqlı mövqeyini qarşı tərəfə çatdırılması, onun ətrafında faydalı müzakirələrin həyata keçirilməsi baxımından hesab edirəm ki, görüşlərimiz faydalı olur. Təbii ki, biz bu kifayət qədər mürəkkəb bir məsələdir. Təbii ki, biz realist olmalıdır. Bir görüşün keçirilməsi nəticəsində bu məsələnin uzun illər ərzində 30 ilə yaxın yığılmış bütün problemlərin bir görüş zamanı həlli mümkün deyil. Təbii ki, ancaq biz hər zaman göstərmişik ki, Azərbaycan tərəfi konstruktivdir. Azərbaycan tərəfi hər zaman məsələnin siyasi yolla həll olmasının tərəfdarıdır. Azərbaycan tərəfi lazımsız qaydada hərbi əməliyyatların buna ciddi zərurət yoxdursa, hərbi əməliyyatların aparılmasını yəni mütləq şərt kimi irəli sürmür. Biz bunu yenə də qeyd edirik ki, siyasi yolla həll olmasının tərəfdarıyıq. Hesab edirəm ki, bütün bu görüşlərdə bizim görüşləri keçirməyə, Azərbaycan həqiqətlərini çatdırmağa həm əsasımız var, həm deməyə sözümüz var, həm mövqeyimiz də ədalətlidir. Bu baxımından bu görüşləri bəli faydalı hesab edirik. Azərbaycan-İran sərhədinin tərəfimizdən nəzarətə götürülməsi, Azərbaycanın ümumilikdə bu ərazilərdə, artıq bu ərazilərin böyük bir hissəsində
Azərbaycanın suverenliyinin əsr mənasında təmin edilməsi, nəzarətə götürülməsi hesab edirəm ki, bu yalnız sərhəd məsələsi deyil. Bir sıra biz hər birimiz bilirik ki, bu qanunsuz rejim tamamilə nəzarətsiz olaraq, bütün beynəlxalq qurumlar və institutların nəzarətindən olmadan, biz bu illər ərzində çox sayılı orada qanunsuz fəaliyyətlər, bu həm qanunsuz silah dövriyyəsi, qanunsuz narkotik maddələrin dövriyyəsi və bir sıra digər qanunsuz fəaliyyətlərin bir mərkəzi olmuşdur. Bu baxımdan bu təbii ki, Amerika Birləşmiş Ştatları kimi böyük bir dövlətin və bu kimi məsələlərə xüsusi diqqət və önəm yetirən dövlət üçün Azərbaycan dövlətinin orada suverenliyin təmin olunması, qayda qanun bərpa edilməsi təbii ki, çox müsbət bir haldır və düşünürəm ki, məhz bu kontekstdə də qəbul olunur. Bəli, AVEV-də olmuşam və cənab O'Brien-lə görüş məhz AVEV-də baş tutmuşdur və böyük ehtimalla Amerika Birləşmiş Ştatları prezidentinə də həmin o görüş və ondan öncəki görüş barədə məlumat verilmişdir. Biz bir məsələni baxmalıyıq və nəzərə almalıyıq və xüsusi olaraq da bir sıra dövlətlər Azərbaycan, Ermənistan, Azərbaycan Dağlıq Qarabağ barədə, münaqişə barədə fikir bildirən zaman biz onu nəzərə almalıyıq ki, bu dövlətlərin bir çoxlarında çox ciddi böyük erməni lobbisi var. Erməni lobbisi onların daxili siyasi proseslərinə çox ciddi təsir edir. Bu dövlətlərin bir çoxlarında mütəmadi şəkildə seçki prosesi həyata keçirilir. Və təbii ki, bu məsələlərə xüsusi diqqət verən siyasətçilər bu kimi faktorları əfsuslar olsun ki, göz önünə gətirirlər və onların qeyd etdiyi bəzi qeydlər də məhz bu və digər seçkilərə xoş gəlmək, onların səslərini qazanmaq məqsədi daşıyır. Bu prizmadan biz təbii ki, realist olmalıyıq. Ancaq bizim siz tamamilə düzgün qeyd etdiniz ki, və bu cəbhə, bu yalnız hərbi əməliyyatlar zamanı deyil, cəbhə hər yerdə keçir. Və bu baxımından mən xüsusi dərin bilinci minnətdarlıq hissi ilə, eyni zamanda çox böyük məmnunluq hissi ilə qeyd etmək istərdim ki, Azərbaycan icma nümayəndələri, diaspor nümayəndələri, ürəkləri Azərbaycanla döyünən şəxslər dünyanın arasında olmasından asılı olmayaraq onlar olduqca fəaldırlar. Onlar Azərbaycan həqiqətlərini çatdırmaqda çox fəaldırlar. Və mən düşünürəm ki, düşmən üçün də bu çox gözlənilməz olur. Bu günləri onlar qarşılarında 90-cı illərin əvvəlində olan Azərbaycan görmürlər. Bu yalnız bizim müzəffər ordumuz onlara ağır zərbələr yetirən müzəffər ordumuz deyil. Bu, o cümlədən bu günləri fərqli Azərbaycan insanları, fərqli Azərbaycan cəmiyyəti və mən düşünürəm ki, onların belə reaksiyaları məhz artıq bu istiqamətdə də tamamilə fərqli bir vəziyyət və bu istiqamətdə də cəbhədə olan bu da bir cəbhədir, bu da informasiya cəbhəsidir, bu da zəka müharibəsidir. Burada da artıq ağır məğlubiyyətlər almaqlarında mən düşünürəm ki, onların sarsıntıları daha da artır və mən düşünürəm ki, bu istiqamətdə onların növbəti məğlubiyyətləri də gözləyir. Mən bu istiqamətdə hər kəsə, bütün Azərbaycan cəmiyyətinə, bütün Azərbaycanla ürəyi döyünən insanlara və burada mən onu da qeyd etmək istərdim ki, burada biz yalnız Azərbaycan icmasının nümayəndələri deyil, bir çox ölkələrdə biz Türkiyə diaspor təşkilatlarının, Türkiyə vətəndaşlarının bizə olan hər tərəfli qardaş dəstəyini şahid oluruq. Və hesab edirəm ki, belə olan təqdirdə bizim gücümüz 1-ə 5, 1-ə 10 artıqdır və təbii ki, bu fürsətdən istifadə edərək mən bütün səviyyələrdə, ən yüksək dövlət səviyyəsində Türkiyə Respublikasının Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan başda olmaqla biz hamımız onun şahidi olduq. Bütün aidiyyatı dövlət qurumları, nazirliklərin, parlamentin, siyasi partiyaların, vətəndaş cəmiyyətinin və diaspor təşkilatlarının da bir mənalı, 100%-lı dəstəyini gördük, hiss etdik və hesab edirəm ki, bu çox dəyərlidir və belə olan təqdirdə bizim haqq səsimizi kimlərinsə eşitməmək şansları yoxdur. Bu fürsətdən istifadə edərək, bu günləri Vaşinqtonda olmağından istifadə edərək siz onu qeyd etdiniz və mən bu gündə səfirliyə təşəkkürümü bildirmək istərdim ki, demək olar ki, bu qrafikdə
çox qısa bir fasilə olmasına nəzərə alaraq, artıq burada da, Vaşinqtonda olan bizim fəallarımızla bir görüş təşkil olunacaq. Çox sağ olun, Azərbaycan. Qarabağ, Azərbaycan.